Türkiyə ordusu Suriyanın şimalında həyata keçirdiyi antiterror əməliyyatı çərçivəsində Fransanın Lafarge şirkətinə məxsus sement zavodunu vurub. 2013-2014-cü illərdə IŞİD terror qruplaşmasının maliyyələştirdiyi üzə çıxan Lafarge şirkətinin bu müəssisəsi 2015-ci ildən indiyə də PKK terrorçuları tərəfindən qərargah kimi istifadə edilib. Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülər İraq və Suriyanın şimalında keçirilən hərbi əməliyyatlarda 78 obyektə hava zərbələri indirdiğini açıqlayıb. Bu zərbələrdə 77 terrorçu məhv edilib. Terör tünellerinin yapılmasında DAEŞ ve PKK'ya çimento desteği sağladılar.